Yeni yaşıllıq zolaqlarının salınması Bakının dünyanın ən gözəl şəhərlərindən birinə çevrilməsi istiqamətində həyata keçirilən mühüm tədbirlərdəndir. Dövlət başçısının tapşırığı ilə parkların salınması, mövcudlarının yenidən qurulması sakinlərin və şəhərimizə gələn qonaqların rahatlığı üçün hesablanıb. Prezident İlham Əliyevin təşəbbüsü ilə Bakı şəhəri Səbail rayonu Həsən Seyidbəli küçəsində salınan Çəmbərəkənd parkı da bu istiqamətdə həyata keçirilən ardıcıl tədbirlərin davamıdır. Bu ərazidə park və xiyabanlar mövcud olsa da, xüsusi dizayn əsasında layihələndirilən bu cür konseptdə olmayıb. Ərazinin reliefinə uyğun olaraq, sürüşmənin qarşısını almaq üçün istinad divarları ilə əhatələnən parkda Bakı şəhərində ilk dəfə estakada üzərində piyadalar üçün körpü də salınıb. Parkın adına gəlincə Çəmbərəkənd dairəvari kənd mənasındadır. Çəmbərə, dairə, qövs, halqa, kənd isə yaşayış məntəqəsi termini komponentlərindən düzəlib. Bakının tarixi ərazilərindən olan Çəmbərəkənd ətrafa nisbətən bir qədər yüksəklikdə dairəvi sahədə yerləşirdi. Yeni park da halqavari görünüşdə salınıb. Parkda sakinlərin istirahəti və asudə vaxtlarının səmərəli təşkili üçün hər cür şərait yaradılıb. Bu həm də tarixi ənənələrin bərpası baxımından böyük əhəmiyyət kəsb edir. 4 hektar ərazidə salınan parkın əksər hissəsi yaşıllaşdırılıb. 50 mindən çox müxtəlif növ ağac və güllər əkilib. Dünyada yaşanan ən ağır maliyyə və iqtisadi böhran şəraitində belə dövlət başçısının çevik, praqmatik siyasəti sayəsində Azərbaycanda bütün sosial-iqtisadi proqramlar tam icra edilib, iqtisadiyyatımız daha da güclənib və bugün ölkədə reallaşdırılan istənilən uğurlu layihə iqtisadiyyatımızın inkişaf dinamikasının göstəricisidir. Paytaxt və regionlarda aparılan quruculuq işləri çərçivəsində park və xiyabanların salınması diqqətdən kənarda qalmır. Bu parkın da salınması paytaxt Bakının simasının gözəlləşməsi ilə yanaşı, eyni zamanda Azərbaycan vətəndaşına göstərilən qayğının daha bir təzahürüdür. Burada görülən işlər ölkədə həyata keçirilən sosial-iqtisadi inkişaf strategiyasının tərkib hissəsi olmaqla paytaxtımızın daha da gözəlləşməsinə xidmət edir.